rahmeti nizamına deyir, bir sənət öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Hamıya məlumdur, kamil bir palancı olsa da insan, yaxşıdır, yarımcı papaqçılıqdan. Sonra geyimlərimizdir, papaqdır, çuxadır, bunların hamısını qədim. Bak, bunu dirçətmək lazımdır, bizdə o çatmır. Niyə? Mən o bir yaxşı şeir görəndə, eşiləndə əzbərləmək istəyirəm. Bir yaxşı mahnını belə görəm, xoşuma gəlir. Görəm ki, mənim bura meylimdir. Daha mən memar ola bilməzdim. Buna görə ki, mən binaya baxıb həsət aparmıram. Amma bir kitaba baxıb həsət aparam. Aşıq Şakir təzə əsərdən gəlmişdi. Eşdi ki, orada o saray yox idi, onun yerində imanxanım zaten. Burada bir şəkili çəkməki var, Əli. O yaxşı sapoq tükür. Məsələ tutab, Beybdova, 15 il, 20 il Beybdova xidmət edəmişəm. Onun müqabilində də bana avtoqraf yazam. Deyir, uxarı təbəqədə dırnaq kəsəndə, aşağı təbəqədə barmaq kəsənlər. Sədi Şirazi rəhmətlik. Deyir, qazı rüşvət alsa, səndən 5 xiyar, 100 qarpız xırını xeyrinə yazar. Ki sənətkarın çox olmasını, bu milli geyimlərimizin ustaları çox olsa yaxşıdır ki, gələcəkdə bu sənət itməsin. Bak, bugün biraz mənə narahat edən oldu ki, biraz ölçütifdir. Ölçütif. Məsələn, cavan uşaq özünü ağıllı sayır. Məsələn, hələ müdafiləmiyyəti özünü alim sayır. Belə. Bak, bunlar olmamalıdır.